Salam hörmətli izləyicilər, belə bir maraqlı test sualı ilə qarşınızdayıq. Çox çaşdırıcı sualdır, izləyicilərin əksəriyyəti bu sualı səhv cavablandırır. Ona görə də bu videoya axıra kimi baxmağı tövsiyə edirəm. İmkan olsa videonu paylaşın ki, bilməyənlər maariflənsin. İndi isə keçək suala. Soruşulur ki, yaşayış məntəqəsində olan bu yolda ağ rəngli Priusun sürücüsünə göstərilən hansı istiqamətdə hərəkət davam etməyə icazə verilir? Birinci variant yalnız B, ikinci variant A və B, üçüncü variant B və C, dördüncü variant göstərilən bütün istiqamətlərdə. Göründüyü kimi, yol ayrıcı qarşısında məcburi hərəkət istiqaməti nişanları qrupuna aid olan 4-1-4 düzünə və ya sağa hərəkət yol nişanı quraşdırılmışdır. Adından göründüyü kimi, bu yol nişanının tələbinə görə düzünə və ya sağa hərəkət etmək lazımdır. Deməli, bu yol nişanına görə C istiqamətdə geriyə dönmək olmaz. Belə bir sual ortaya çıxır ki, geriyə dönməyə icazə yoxdursa, niyə Prius tərəfdə 1.11 bir tərəfi qırıq, bir tərəfi bütöv nişanlama xətti çəkilmişdir? Və göründüyü kimi, bu nişanlama xəttinin qırıq xətt tərəfi Prius tərəfə düşür. Bildiyiniz kimi, bu nişanlama xəttini qırıq xətt tərəfdən kəsib keçmək olar. Bəs olarsa, onda niyə C istiqamətində geriyə dönmək olmaz? Qeyd etdiyimiz kimi, yol nişanının tələbinə görə olmaz. Bəs onda bu nişanlama xəttinin qırıq xətt tərəfi nə işə yarayır? Priusun sağ tərəfinə diqqət edək. Gəlin təsəvvür edək ki, sağ tərəfdən bir avtomobil yaxınlaşır və budur, bir avtomobil qoyduq bura. Təsəvvür edək ki, həmin avtomobilin sürücüsü sol dönmə işıq siqnalını yandıraraq sola dönmək istəyir və budur, sürücü sola dönür. Sola dönən zaman həmin nişanlama xəttinin qırıq xətt tərəfindən kəsərək sola dönür. Deməli, aydın oldu ki, bu nişanlama xəttinin qırıq xətt tərəfi nə işə yarayır? İndi baxaq A istiqamətinə. A istiqamətində bu cür dönmək olarmı? Xeyr, A istiqamətində də olmaz. Niyə olmaz? İzah edək. Gəlin birlikdə maddə 42-nin 6-cı bəndində yazılanları oxuyaq. Dairəvi hərəkət təşkil edilmiş yol ayrıcına dönmək, daxil olmaq istisna olmaqla sağa, sola və ya geriyə dönməzdən əvvəl sürücü həmin istiqamətdə hərəkət hissəsində müvafiq kənar vəziyyət tutmalıdır. Bu yazılan qaydadan aydın olur ki, biz hara dönəcəyiksə, həmin dönəcəyimiz istiqamətdəki zolağı əvvəlcədən tutmalıyıq. Əvvəlcədən dedikdə, yəni yol ayrıcına daxil olmamışdan əvvəl tutmalıyıq. Tutaq ki, sağa dönmək istəyiriksə, əvvəlcədən sağ zolağı, sola yaxud geriyə dönmək istəyiriksə, əvvəlcədən sol zolağı tutmalıyıq. Amma istisna hal kimi qeyd edilir ki, dairəvi hərəkət təşkil edilmiş yol ayrıcına dönərkən hansı zolaqdan dönürsənsə dön fərq eləmir. Gəlin oxla göstərdiyimiz şəkillə nəzər yetirək. Göründüyü kimi dairədir. Sarı və qırmızı rəngli avtomobillərin sürücüləri dairəyə daxil olurlar. Qırmızı rəngli avtomobilin sürücüsü sol zolaqdan dairəyə daxil olur. Bu istisna haldır ki, dairəyə bu cür formada istənilən zolaqdan daxil olmaq olar. Amma dairə olmayan bizim bu şəkildəki yol ayrıcında sol zolaqdan A istiqamətində sağa dönmək olmaz. Diqqət, oxla göstərirəm. Oxla göstərdiyimiz istiqamətdə Priusun sürücüsü sağa dönsəydi, o zaman icazə verilərdi. Yəni, yol ayrıcına daxil olmamışdan əvvəl oxla göstərdiyimiz kimi sağ zolağa keçib, sağ zolaqla hərəkət edərək sağa dönsəydi, o zaman icazə verilərdi. Sağa, sola və ya geriyə dönən zaman mütləq dönmə işıq siqnallarını qoşun. Artıq yekunlaşdıraq, deməli, düzgün cavab yalnız düzünə B istiqamətində olacaq. Bu qədər diqqətinizə görə təşəkkürlər. Bu cür maarifləndirici videolardan xəbər tutmaq üçün səhifəmizə abunə olmağı və bildirişləri açmağı unutmayın. Videomuzu da bəyənin ki, YouTube alqoritması bu videonu çox izləyiciyə çatdırsın ki, Azərbaycanda qayda pozuntuları azalsın.